Azərbaycanın Moldovadakı səfirliyində Moldovadakı Azərbaycanlılar konqresi ilə birgə Ümumilli Lider Heydər Əliyevin anadan olmasının 98-ci il dörümünə həsr olunan tədbir təşkil edilib. Səfirliyin həyətində baş tutan tədbirdə yerli ictimai-siyasi xadimlər, eləcə də 400 nəfərə yaxın Moldovada yaşayan və təhsil alan soydaşlarımızın ailə üzvləri iştirak edib. Ulu öndərin fəaliyyətinə həsr edilən fotolardan ibarət sərgi təşkil edilib. Azərbaycanın Moldovadakı Fövqəladə və Səlahiyyətli səfiri Qüdsi Osmanov müasir Azərbaycanın qurucusu olan Heydər Əliyevin ideyalarının hər zaman yaşayacağını diqqətə çatdırıb, bildirib ki, Uru öndərin qurduğu müasir Azərbaycan bu gün inkişaf edir. Həmçinin Moldovanın Azərbaycanlılar konqresinin sədri Elçin Bayramov və digərləri 10 Noyabr tarixinin bütün dünyada Azərbaycanlılar tərəfindən qeyd olunduğunu vurğulayıb. Böyük siyasi xadimin xatirəsinin Azərbaycanlıların ürəyində əbədi qalacağını qeyd edib. Yerli kütləvi informasiya vasitələrinin iştiraki ilə keçirilən tədbir Moldova mediyasında da geniş işıqlandırılıb.